Fevralın 9-unda keçiriləcək parlament seçkilərində 60 sayılı Salyan Neftala seçki dairəsində hazırlıq işləri artıq yekunlaşıb və məntəqə tam hazır vəziyyətə gətirilib. Dairə sədri Fuad Muradov məlumat verdi ki, dairə seçki komissiyasının tərkibində olan 39 məntəqədə 39.112 seçici qeydiyyata alınıb və 5 məntəqədə web kamera quraşdırılıb, seçki məntəqələri lazımi zəruri və texniki avadanlıqlarla təmin olunub. Dairə hüdudlarında 39 məntəqə var. 39 məntəqədə 39.112 seçici qeydiyyata alınmışdır. Məntəqələr səs vermə gününə tam hazır vəziyyətdədir. Seçicilərə bildirişlər artıq paylanılmışdır. 5 seçki məntəqəsinə isə web kameralar quraşdırılmışdır. Bütün seçicilərə bildirişlər paylanılıb, məntəqədə seçkilərin şəffaf, azad və demokratik keçirilməsi üçün hər cür şərait yaradılıb. Şəffaf daşınan və daşınma seçki qutuları, gözə görünməz mürəkkəblər, ultra bənövşə, şua cihazları məntəqələrə paylanılıb. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV.